Mən nəvəm üçün məktəbli forma saxtarıram. Başa formalar müxtəlifdir, istədiyim formalar cürbəcürdür. Kostyumlar var hardasa komplekt elə bir yerdə 50 manda, 48 manda. Tək pencəklərimiz var hardasa 25-ə, 23-ə, 20-yə. Şəkinin bazar və dükanlarında müxtəlif forma və rəngli məktəbli formalarına rast gəlmək mümkündür. Şəkidə də Azərbaycanın digər bölgələrində olduğu kimi artıq bir neçə ildir ki, vahid məktəbli forması tətbiq olunsa da, valideynlər biraz diqqətli olmalıdır. Çünki hər bir məktəb öz nizamnaməsinə uyğun olaraq məktəbli forması qəbul edib. Artıq bütün məktəblərdə bu formalar tətbiq olunur. Yəni bu formaların şəkilləri, eskizləri məktəbin giriş foyesində asılmış olur. Valideynlər də, uşaqlar da bunu bilirlər və bu il elə bir dəyişiklik də yoxdur. Yəni keçən il məktəbdə hansı məktəbli forması ilə şagird məktəbə gedibsə, bu ildə həmin məktəbli forması tətbiq olunacaq. Məktəbli formalarının qiymətlərinə gəlincə, kostyum 1-6-cı siniflər üçün 30 manat, yuxarı siniflər üçün isə 52 manatdır. Hər bir predmeti ayrı-ayrılıqda almaq istəyənlər üçün isə jilet 5 manat, pencək və şalvar 20-25 manat, yubqa 12-15 manat, köynək 10-15 manata satılır. Dərs ilinin başlamasına sayılı günlər qalıb. Əvvəlki illərdə olduğu kimi bu ildə məktəblilər vahid məktəbli formasında dərsə gedəcəklər. Bu səbəbdən də dükan və bazarlarda məktəbli formasının satışı artıb. Alıcılıq qabiliyyəti biraz artıb. Məktəb sezonunda koftaların, yufqaların, kalkotkaların qiymətlərində endirimlər var. Lakin qiymətlər məktəbli formalarının keyfiyyətindən asılı olaraq da dəyişir. Biz adətən Türkiyə mallarıdır. Ona görə də qiymətləri yəni yuxarıda 30-adır, 35-ədir, 32-ədir, amma keyfiyyətli parçalardır deyə problem yaranmır. Yəni 1-2 aydan sonra qızarma və digər problemlər olmur. Ona görə də arxayın azlara təqdim edib və sata bilirik. Mən bu eləm 2 uşaq yola salasıyam. 2 uşaq yola salmaqdan ötəri 70 manatdan həzət 160 manat, 200 manat pul istəyir. Bu da çox bahadır. Qiymətdə bahalar var, ucuzlar var. İndi kimin cibinin büdcəsi nəyə gücü çatır, yaxşı pis fərqli alır da. Vahid məktəbli formalarının tətbiqində əsas səbəb tədrisin keyfiyyətini artırmaqdan ibarətdir. Biz də yeni tədris ilində bütün məktəblilərə uğurlar arzulayırıq. Gülşən Aslanova, Kəmal İlyasqızı, Seymur Yusifov, Kanal X Xəbər.